Hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzilimiz satışa çıxıb. Bu mənzil Xırdalanda yerləşir. 139 kvadrat metrdir. Super təmir edilibdir mənzil. 3 otaqlıdır. Radnoy 3 otaqlı mənzildir, kupçalı mənzildir. 139 kvadrat metr 107 min manata təklif olunur müştərilərə. Zəhmət olmasa videomuzu sona qədər izləyin. Videonun daxilində bütün məlumatları qeyd edəcəm. Təmirinə söz ola bilməz. Mənzili super təmir ediblər. Polu gördüyünüz kimi palıd parket yığılıb. Deməli, dəhlizdən sağda yerləşir sanitar, sanitar qovşaqlar ayrı-ayrılıqdadır. ...16 mərtəbəli yaşayış binasının 15-ci mərtəbəsində yerləşir mənzil. Sigma liftləri var, binanın çox geniş parkovkası var. Uşaqlar üçün əyləncə yerləri nəzərdə tutulur. Birlik MTK şirkətinə məxsus binada yerləşir bu bina. Mərkəzi prospektin kənarında. Kupçalıdır. Sənədi kupçadır. Alqı satqımız birbaşa asan xidmətdə aparılacaq. Kanalımıza abunə olun. Kanalımıza abunə olun ki, belə gözəl mənzillərimiz, həyət evlərimiz satışa çıxanda baxıb görüb seçim edə biləsiniz. Dəhlizlə üzbəüz yerləşir qonaq otağı. Gördüyünüz kimi burada əla təmirlidir. Çox gözəl aboylar seçib vurublar. ...139 kvadrat metrdir. 107 min manata təklif olunur. Buradan balkona çıxış var. İri bir balkonu var, baxın görsünüz. Çox böyük balkonu var, eyvanı var, baxın. Qazı var binanın, kupçası var. Mənzilə kombi sistemi çəkilib, bütün sayğazlarının hər biri quraşdırılıb. Xırdalan şəhərində çox yaxşı bir yerdə yerləşir bu bina. Burada yerləşir yataq otaqlarından biri. Buradan da balkona çıxış var. Ekranın sağ yuxarı küncündə nömrələr görünəcək. Həmin nömrələrə mən cavab verirəm. Zəng vurub tam ətraflı məlumat ala bilərsiniz. Bu da yerləşir mənzilin mətbəxi. Geniş bir mətbəx var. Buradan da eyvana çıxış var. Satışda hər büdcəyə uyğun mənzillərimiz var. Həyət evlərimiz var. Ətraflı məlumat əldə etmək üçün ekrandakı nömrələrlə əlaqə saxlayıb məlumat ala bilərsiniz. Burada da yerləşir. Digər bir yataq otağı. Bugünə bu qədər. Sağ olun, salamat qalın.